Ölkənin vəziyyəti son dərəcə ağırdır. 2024-cü ildə də itkilərimiz olacaq. Global Infoas xəbər verir ki, bunu Sasnatsır Ümum Erməni Partiyasının rəhbərlərindən Gevorg Səfəryan deyib. 2023-cü il bizim üçün çox ağır oldu, Qarabağı itirdik. Lakin insanlar yeni ilə atəşfəşanlıqla qarşılayır. Hakimiyyət hər şeyi unutturmağa çalışır. Anlamalıyıq ki, ölkə çətin vəziyyətdədir. Biz 2024-cü ildə küçələrə çıxmalı, etiraz etməli, indiki hakimiyyəti devirməliyik. Əks halda, dövlətin varlığı təhlükə altındadır. Nikol Paşinyan da bir dəfə çıxışında demişdi ki, sərhəddə hər hansı eskalasiya Ermənistanın sonu olacaq. Biz o cür toqquşmaya hazır deyilik. Əgər indi hakimiyyəti devirməsək, əvvəl ölkə, sonra da xalq olaraq mövcudluğumuzu itirəcəyik deyə Səfəryan bildirib. Statın sonu. Mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.